Neler baş verir? İran niye Ərəb Əmirliklərinə hücum etdi? Hörmüz boğazı hələ də İranın kontrolundadır, yoxsa Amerika gəmiləri oradan keçə bildilər? Heç kəsin danışmadığı həqiqətləri açmaq istəyirəm. Sona qədər izləyin. Salam əziz izləyicilərimiz. Bildiyiniz kimi Fars körfəzində bəzi hadisələr baş verdi. İran bir neçə gəmiyə hücum etdi. Fuzeyra limanına hücum etdi. Amerika iddia edir ki, gəmiləri Hörmüz boğazından keçə bilib, amma İran isə iddia edir ki, onlar bu hərəkətə cəhd etmək istəyən zaman İran tərəfindən hücuma məruz qalıb və dərhal geri çəkiliblər. Həqiqətlər nədir? Bəs İran niyə hücum etdi? Gəlin bir yerdə araşdıraq. Baxın, Amerika bir proyekt başlatdı və Azadlıq proyekti adlandırdı və orada qeyd etdi ki, gəmilər hansı ki Fars körfəzində ilişiblər və İran, Amerika və qarşıdurmada olan tərəflərə aidiyyatları olmayan ölkələrə bağlı olan gəmilərdir. Onların Fars körfəzindən keçməklərinə kömək edəcək və onları hərbi eskortla, müşayiətlə Hörmüz boğazından keçməyə şərait yaradacaq. İran isə bu məsələni təksiblədi və belə bir anlaşma olmağını ümumiyyətlə qəbul etmədi və dedi ki, hər hansı bir əməliyyat baş versə, İran silahlı qüvvələr tərəfindən şiddətli reaksiyaya məruz qalacaq. Ona görə də Amerika cəhd etdi, İran cavab verdi və geri çəkildilər. Hadisə bu olub, amma detalları qərb yönüllü mediaların danışdıqları kimi deyil, hadisələr tam başqa bir olayları yaşayıb. Və bir şey qeyd edim. Amerika o iddianı etməmişdən öncə, yəni birinci günün orta şərq saatı ilə səhər saatlarından başlayan əməliyyatın başlamamışdan öncə xəritədə şahid olduğunuz kimi Rəsul Xeymə limanında çoxlu sayda gəmilər qalmışdı. Neft daşıyan gəmilər və ya digər böyük gəmilər idi ki, onlar Hörmüz boğazına, xəritədə şahid olduğunuz kimi boğaza çox yaxın yerdəydilər. Amerika onları bir təhər bir neçəsini eskort edib oradan çıxartmaq istəyirdi. Və İran da o planı dərhal anladı və bir neçə saatlar, hətta 12-14 saat o Amerikanın iddia etdiyi saatdan öncə o gəmilərə xəbərdarlıq verdi. Tərk edib Dubay tərəfə getsinlər. Yəni Hörmüz boğazından uzaqlaşmaqlarını istədi. Gəmilərin çoxusu bu xəbərdarlığa riayət etdilər, dinlədilər və motorlarını hərəkətə salıb Dubay tərəfə geri döndülər və Hörmüz boğazından uzaqlaşdılar. Orada iki gəmi bu xəbərdarlığa etina etməmişdi. Yəni əgər eşidirsinizsə ki, Cənubi Koreyanın bir gəmisi və Birləşmiş Ərəb Əmirliklərinə bağlı olan bir gəminin hədəf alınması xəbərləri haqqında hər nə deyirlərsə bilin, bu ona görədir. İranın xəbərdarlığı ki, Rəsul Xeymə limanını tərk edib Dubay limanına tərəf getməklərinin xəbərdarlığı bunlar etinasız yanaşdılar və İran da məhdud zərbələrlə onların motorxanasına səbəb oldu ki, onların hərəkəti mümkünsüz olsun və böyük təmirata ehtiyac olsun. Yəni, onları Hörmüz boğazı tərəf getməkdən qarşısını aldı. Bununla da Amerikanın bu planı ki, Hörmüz boğazına yaxın olan gəmilərdən hər hansı bir çətinlik olsa elektron müharibə ilə, radarları söndürməklə, GPS-də təxribat yaratmaqla bir neçə gəmini keçirmək istəmək hədəfini iflasa uğratdı. Yəni, Rəsul Xeymədə olan o hücumlar məhz bu səbəbdən idi. O iki gəmi İranın öncəki xəbərdarlığına etina etməmişdilər və məkanlarını tərk etməmişdilər deyə İran tərəfindən məhdud zərbələrlə məruz qaldılar və motorları və hərəkətlərinin dayanması ilə üzləşdilər. Bu, Rəsul Xeymədə olan zərbələrdən. Amma Amerika deyir ki, bizim gəmilərimiz keçdilər, heç bir atəş onlara tərəf açılmadı və özləri üçün gəmi eskort etdilər və belə bir hekayələr danışırlar ki, tam da elə Amerikaya və CENTCOM-a yaraşan bir əfsanəvi və həqiqətdən uzaq olan bir rəvayətdir. İran isə deyir ki, xəbərdarlıq etdik, onlar xəbərdarlığa etina etmədilər, raketlərlə onları ətraflarını, yəni gəmilərin özlərini yox, ətraflarını hədəf aldıq və onlar da dərhal geri çəkildilər. Və onlar Amerika tərəfi bu xəbəri qəbul etmədi və rədd edəndən sonra İran tərəfindən görüntülər yayıldı. Yəni nə?
Yəni atəşkəs dönəmində olduğuna görə İran gəmini batırmaq istəmədi. Yalnız gəminin ətrafına atəş açmaqla onu qorxutdu. Yəni baxın 3 mərhələli xəbərdarlıq təyin edib İran. Bir dialoqla, yəni xəbərdarlıq edir ki, tərk edin. Etina etmədilər və atəş açıldı onlara tərəf. Onların ətrafına. Əgər ona da etina etməsəydilər, növbəti mərhələdə İran o gəmiləri, hərbi gəmiləri batıracaqdı və bunda da heç bir tərəddüd etməyəcəkdi. Üçüncü, İran Füzeyrə limanında və ya Füzeyrə neft sənayesində bir məhdud zərbə vurdu, bir raketlə. Orada hər hansısa bir hədəfi ki, infrastruktur hədəfi idi, yəni neft infrastrukturlarına bağlı olan bir hədəf idi, onu vurdu və görüntüləri yayıldı və hamı da şahid oldu ki, Füzeyrədən qəliz tüstülər çıxırdı ki, onun göstəricisidir ki, orada hansısa bir neft sənayesinə bağlı bir obyekt hədəf alınıb. Lakin bunun hədəfi nə idi? Bunu gərək daha çox araşdıraq. Ondan öncə bir geri dönmək istəyirəm bir neçə günlər öncəyə və o 2 həftəlik atəşkəsin bitməsinə qalan son saatları. Baxın, Amerika gəldi və neçə xəbər çıxdı. Hal-hazırda da bu xəbərlər çoxalır və o da budur ki, Amerika Ərəb ölkələrində, Fars körfəzinin cənubundakı olan Ərəb ölkələrindəki bazalarındakı adamlarını, qüvvələrini və əskərlərini gəmilərə tərəf aparır və gəmilərə daşıyır adamlarını. Və bildiyiniz kimi USS George Bush təyyardaşıyan gəmisi də regiona daxil olub və CENTCOM-un əməliyyat xəritəsində hal-hazırda yerləşib. Onlar iddia edirdilər ki, Amerikanın 3 təyyardaşıyan gəmisi regionda olacaq, amma bildiyiniz kimi Gerald Ford tərk etdi və missiyasını bitirdi Orta Şərqdə və Amerikaya tərəf geri dönür və onu bəziləri 14 və bəziləri 18 ay təmirata ehtiyacı olduğunu bildirirlər. Gerald Ford müharibənin dəqiq bilmirəm hansı günlərində isə hədəfə alındı və bildiyiniz kimi 36 saat bu gəmidə yanğın baş verdi və dayanmadan yandı. Və CENTCOM iddia edirdi ki, onun paltaryuma hissəsində bir yanğın baş verib, amma boş-boş iddialar idi. Çünki gəminin arxa hissəsində, quyruq hissəsində möhkəm zərbə almışdı. Gəmidən alov çıxmışdı və orada dağıntılar da müşahidə olunmuşdu. Peyk görüntülər idi ki, dərhal da o peyk görüntüləri mediadan silindi və təəssüf olaraq ki, mən də o şəkli saxlamamışdım deyə indi sizlərə göstərə bilmirəm. O yanğından sonra Yunanistan tərəfə getdi və bir müddət orada təmiratdan sonra yenidən geri döndü. Geri döndü, amma əməliyyat edəcək potensialını əldən vermişdi. Amma sadəcə bir gəmi idi ki, var idi. Yəni görünüşündə təmiratlar baş vermişdi və kameralar, kadrlar çəkəndə sağlam gəmi kimi görünürdü. Amma təbii ki, əməliyyat potensialını əldən vermişdi deyə geri dönür ki, uzun müddətli bir təmirat görsün. Yəni George Bush gəldi və Gerald Ford tərk etdi. Hal-hazırda da baxın, Amerikanın, yəni bir Lincoln Abraham və 2 George Bush təyyardaşıyan gəmisi var. USS Tripoli də var, amma o yəni bildiyiniz nəhəng təyyardaşıyan gəmilərdən deyil. Onun üzərində vertolyotlar və onun üzərində F-35B versiyaları, yəni dik durmaq qabiliyyətinə malik olan F-35 versiyaları yerləşir. Yəni üst-üstə bir 200-ə yaxın qırıcı təyyarəsi hal-hazırda bu gəmilərin üzərində var və müəyyən sayda da Amerikan əsgərləri də orada var. Bu hadisə niyə baş verir? Baxın, Amerikanın rüsvay olduğu bir mövzu ki var idi bu müharibədə. Yəni rüsvay olduğu mövzular çox idi. Onlardan da biri buydu ki, öz silahlı qüvvələrini, əskərlərini gizlətməyə yer axtardı və tapa bilmirdi. Baxın, hərbi obyektlərindəki olan toplantılarını İran hədəf alıb vururdu. Hərbi obyektlərində onları müxtəlif yerlərdə gizlədirdi, İran onları tapırdı və vururdu. Şəhər içində hotellərə onları başladı yaymağa. Bəhreyndə, Birləşmiş Ərəb Əmirliklərinin, misal olaraq Dubayda və ya Əbu Dabidə və Qətərdə və sair yerlərdə İran onları belə tapırdı və hoteldə həmən onların yerləşdiyi mərtəbəni dəqiq zərbələrlə hədəf alırdı.
Yəni Amerikanın ən böyük problemlərindən biri bu müharibədə bu idi ki, öz adamlarını gizlətməyə yer axtardı və tapa bilmirdi. Quruda olanda quru bir, yəni hardasa bir obyektə, binaya və ya bir inşaatda onlar yerləşdəndə bir sabit hədəfdə bunlar qalırlar. Və onları gizlətmək çətindir, onları qorumaq da çətindir. Havada müdafiə sistemləri müəyyən potensialları var, ondan artıq edə bilmirlər. İran da o havada müdafiə sistemlərini rahat şəkildə adlada bilirdi və hədəfə alırdı. Amma suda olanda, yəni o gəmilərdə olan adamları, onlar nisbətən daha rahat olurlar. Çünki gəmi hərəkətdədir, manevr eləyir və sular çox böyükdür. Siz baxın, təyyarə ilə bir səfər edəndə, dənizdən keçəndə təbii ki, bu mənzərənin şahidi olursunuz ki, hətta böyük, nəhəng neft daşıyan gəmiləri və ya yük gəmiləri belə o yuxarıdan biraz təyyarə yüksəkliyə qalxandan sonra artıq o gəmiləri dənizdə görmək olmur. Çünki dənizlərin və xüsusən də okeanın sonu yoxdur və o qədər böyükdür ki, orada bir gəmini və ya bir hədəfi tapmaq çox-çox çətindir və onu tapandan sonra da onu dəqiq hədəfə almaq üçün çətinliklər var. Niyə? Çünki havadan müdafiə sistemlərinə əlavə hərəkətdədir. Və üstəlik, gəmini hər hansı bir raketlə vurmaq olmur. Baxın, hədəf, yəni quruda olan bir hədəf pualarla zərbə alına bilir, raketlərlə hədəfə zərbə alınır. Müxtəlif modellər, pualar var İranda, müxtəlif raket modelləri var və İran əli çox açıqdır onlara vurmaqda. Amma gəmini vurmaq üçün xüsusi pua və gəmi raketlərə ehtiyac var. Yəni lak sisteminə malik olan, yəni kilidləyə bilsin. Çünki hədəf hərəkətdədir deyə kilidləyib onu izləyə bilsin. O da İranın növbəti müharibədə əgər baş versə, gəmiləri vurmaqda əli qurudakı hədəfləri vurmaq qədər açıq deyil. Çünki kilidləyib və hədəfi izləyən silahları quruda olan hədəfləri vurmağa nisbət daha azdır. Yəni həm öz əsgərlərinin təhlükəsizliyini qoruyur, həm İranın hücum potensiallarını azaldır bu işlə. Bu bir hədəfdir. İkinci hədəf nədir? Mən niyə dedim ki, qaydaq o atəşkəs zamanı. Baxın, Seyyid Məcid Musəvi İranın Keşikçilər Korpusunun hava kosmik komandiri bir yazı yazmışdı və Amerikanlılar onun sözlərini çox ciddi qəbul edirlər. Seyyid Məcid Musəvi elə bir şəxs deyil ki, bleflə və blofla danışa. Seyyid Məcid Musəvi elə bir şəxs deyil ki, deyə və dediyinin üstündə durmayan. Nə desə eləyir və bu 40 günlük müharibədə bunu sübut etdi. Haranı dedisə vurdu. Hansı rəcəzi oxudusa həyata keçirdi. Bir şey qeyd etdi o. Dedi ki, hər hansı bir hücum bizə tərəf baş versə, biz Amerikanın və Amerikaya bağlı olan və Amerikanın müttəfiqlərinin regiondakı mənafeyini, xüsusən də enerji mənafeyini yerlə yeksan edəcək. Yəni nə? Baxın, ikinci müharibə, yəni bu 40 gündən sonra ikinci raund, ya daha doğrusu da ikinci müharibə baş versə, artıq hərbi obyektlər üzərində olmayacaq. Çünki nə İranda onların hədəfləri qalıb, İranda hədəfləri qalıb, o demək deyil ki, İranda hərbi bazalar, hərbi hədəflər tükənib. Xeyr, onların kəşfiyyat və onların məlumatları olan hədəflər tükənib. Haraları bilirdilərsə vurublar və indi bilmirlər İranın hərbi obyektləri hardadır, İran raketlərini harda saxlayır, İran öz hərbi qərargahını, kontrol mərkəzi hardadır, heç bir məlumatları yoxdur. Bildikləri yerləri vurublar. Həmçinin İran da bazaların çox-çox ağır vəziyyətə qoyub onların. Bəhreyndəki bazaların pek görüntüləri çıxır ki, yerlə yeksan olub. Kuveytdəki bazasının, Amerikanın bazasının görüntüləri çıxır ki, yerlə yeksan olub. Qətərdə, Birləşmiş Ərəb Əmirliklərində və Ərəbistandakı bazaları çox ciddi zərbələr alıb və öz medialarının etirafına görə Amerikanın 16 bazası bu son savaşda ciddi zərbələr alıb. Yəni, infrastruktur müharibəsinə daxil olmaq istəyirlər və İranın infrastrukturlarını hədəf alacaqlar. İran da deyir ki, əgər bizim infrastrukturlarımıza hədəf alsaz, biz də sizin müttəfiqlərinizin, Fars körfəzinin cənubunda olan müttəfiqlərinizin enerji və neft infrastrukturlarını hədəf alacaq. Bu da nə deməkdir? Baxın, hal-hazırda dünyada neftin qiyməti və onun yaşatdığı gərginliklər, onun yaşatdığı iqtisadi böhranlar göz qabağındadır. Amma bu hələ də həqiqi böhran deyil. Həqiqi böhran budur ki, Trump deyir, bir həftəyə düzələcək, 2 həftəyə düzələcək, 1 aya, 2 aya. Hamı ümid edir ki, artıq bu gərginlik nə vaxtsa bitəcək.
və ölkələr, xüsusən də Amerika strateji neft ehtiyatlarından bazara buraxır və böhranın pik həddə çatmağının qarşısını alır. Əgər Fars körfəzindəki bazalar və neft infrastrukturları hədəfə alınarsa, artıq dünya biləcək ki, illərlə bu regionun nefti bazara gəlməyəcək və böhran orada çox ağır vəziyyətə çatacaq. $200 neftin şahidi olacaq. Gübrənin dünyada tapılmamasının şahidi olacaq. Dəmirin və poladın dünyada tapılmaması və qiymətinin çox yuxarı qalxmasının və LPG və LNG qazlarının dünyada qıtlığının şahidi olacaq. Necə ki, hal-hazırda da baxın, yəni hər hansı bir neftlə əlaqədar və neft ayırma zavodlarının istixracı dünyada böhran yaşanır. Niyə? Çünki dünya, məsəl üçün plastik olsun, petrozavod məhsulları olsun, dünyada onların təmin edənlərinin 60-70% Asiyadan gəlirdi və Asiyadakı neft ayırma zavodlarının 80% neftini Fars körfəzi təmin edirdi. Ona görə böhran hal-hazırda şiddətlidir və əgər orada neft yataqları, neft boruları və neftə aid olan infrastrukturlar hədəfə alınarsa, böhran uzun illər çəkəcək və dünya şahid olmadığı bir böhranla üzləşəcək. Ona görə Amerika bu təhdiddən qorxur və bir növ gəmilərə keçməkləri də bunun bir hədəfidir. Baxın, İran Bəhreyni vururdu. Nə deyirdi? Deyirdi ki, Bəhreyndən bizim ölkəyə hücum olub Bəhreyni vuracaq. Kuveyti vururdu. Deyirdi, Kuveytdən bizə qarşı hücum olub deyə Kuveyti vururam. Amerikanlılar bu məntiqlə qurudakı, yəni Ərəb ölkələrindəki bütün o güclərini aparırlar suyun üzərinə, desinlər ki, Ərəb ölkələrindəki bazalardan sizə heç bir hücum olmayıb və dənizdən və o təyyardaşıyan gəmilərdən hücum olur. Nəticədə nə olacaq? İranın əl-qolun bağlamaq istəyirlər ki, bu ölkələrdəki infrastrukturları vurmasın. Və belə olacaq ki, yəni müharibə hal-hazırda ki, öz hərbi mahiyyətini iqtisadi mahiyyətə dəyişib. Yəni hərbi heç kim artıq demir ki, İran neçə raket vurdu, Amerika neçə bomba attı. Hamı deyir ki, Hörmüz boğazı, hamı deyir İranın iqtisadiyyatı nə qədər dözəcək, Amerikanın iqtisadiyyatı nə qədər dözəcək, dünya ekonomiyasında nələr baş verəcək. Yəni müharibə artıq öz hərbi mahiyyətini iqtisadi mahiyyətlə əvəzləyib. Amerika da bu hədəflə istəyir ki, İranda iqtisadi və hərbi müharibəni davam etdirsin, infrastrukturları vursun, hərbi yerləri vursun. Amma İranın əl-qolun bağlasın ki, ancaq təyyardaşan gəmiləri vura bilsin. Deyir ki, neynək? Uzaqbaşı İran mənim bir təyyardaşan gəmimi də vurub məhv edəcək. Uzaqbaşı İran mənim 2 dənə donanmamı da suda batıracaq, 2 dənə sualtı qayıqımı da batıracaq. Amma İran neft enerjilərini vura bilməyəcək deyə mən İranı diz çöş edə biləcəm. Bu mahiyyətdədir. Və Seyyid Məcid Musəvi bəyaniyyə verir. Nə deyir? Deyir ki, hər hansı hücum bizə baş verərsə. Yəni artıq baxmıram bundan sonra, yəni növbəti bir müharibə başlayarsa, baxmayacaq və nəzərə almayacaq ki, hansı ölkədən bizə qarşı hücum olub, hansı ölkədən istifadə olunmayıb, hansı ölkə öz ərazisini və öz səmasını düşmənin ixtiyarında qərar verib, hansı ölkə qərar verməyib, baxmayacaq, vuracaq. Bu regionun neftini vuracaq və darmadağın edəcək. Yəni sizin bu hərəkətiniz heç bir təsiri olmayacaq və qurudan, dənizdən, uzaqdan, hər yerdən bizi vursaz, biz həmən obyektləri yenə vuracaq. Düşmənin hesablamalarını burada vurmaq istəyir bir-birinə. Fuceyrə niyə hədəf alındı? Bir səbəbi də budur. Tam səbəbi budur. Bir səbəbi budur ki, baxın, Birləşmiş Ərəb Əmirlikləri ümumiyyətlə bu atəşkəsdə yoxdur. Atəşkəs İran və Amerika-İsrail arasındadır. Birləşmiş Ərəb Əmirlikləri bu atəşkəsdə ümumiyyətlə qeyd olunmamışdı və İran vurdu. Amerikanın hərbi bazasını vurmadı, Amerikanın hər hansısa bir gəmisini, Fuceyrəni vurdu. Yəni Birləşmiş Ərəb Əmirliklərinin öz limanındakı hansısa neft sənayesini vurdu. Bu bir sübutdur. Yəni əgər ikinci bir müharibə başlayarsa, daha doğrusu üçüncü bir müharibə başlayarsa, 12 günlük müharibə, 40 günlük müharibə və növbəti müharibə. Əgər üçüncü bir müharibə başlayarsa, vuracam. Bunların hamısını vuracam və bu da göstərirəm ki, mən rəcəz oxumuram. Göstərirəm ki, mən sənin kimi qumar oynamıram. Dediyimi həyata keçirəcəm. Bu bir nümunədir ki, dünənləri Fuceyrə İran tərəfindən hədəf alındı. Yəni Amerikanın o infrastruktur müharibəsini İrana yaşadıb, özü infrastruktur müharibəsini hiss etməməsi hesablamanı vurdu bir-birinə. Növbəti məsələ, baxın,
İran bu müharibənin başlananda bütün ərəb ölkələrini vururdu Fars körfəzində. Amma ərəb ölkələri bir növ özlərini bu müharibədən uzaq saxlayırlar. Ərəbistan, Saudi Ərəbistanı dəfələrlə demişdi ki, biz bu müharibəyə daxil olmayacağıq və biz bu müharibəyə daxil olmaqdan marağımız yoxdur. Bəhreynin qarşısını aldı ki, siz bu müharibəyə daxil ola bilməzsiniz. Kuveyti hədələdi. Oman əvvəldən də istəmirdi və Oman əvvəldən də İranla münasibəti yaxşı idi. Özəl ki, müharibədən qabaq da danışıqlar Omanda davam edirdi və Qətəri də həmçinin. Yəni Ərəbistan yəni təbii ki, yəni yaxşı bir iş görmək üçün yox, özləri qorxurdular və bilirdilər ki, bu müharibədə ən çox zərərlər alacaqlar deyə bu müharibəyə daxil olmurlar. Amma Ərəb Əmirlikləri ki, birbaşa artıq heç bir pərdəsiz, heç bir şey nəzərə almadan Amerika və İsrailin, xüsusən də İsrailin necə deyirlər, nökəri olub bunlara etina etmirdi və daim bunları toplayıb İrana qarşı açıq-aşkar müharibə elan etmək istəyirdi. Ona görə də bu müharibədən və bu hadisələrdən öncə də Ərəb Əmirlikləri ilə Ərəbistan arasında bəzi qarşıdurmalar yaşanırdı və bəzən ciddi yerlərə qədər gedirdi və bu müharibədə bu qarşıdurma və bu ixtilaflar daha da dərinləşdi və bunlar bir növ üz-üzə gəldilər. Ərəb Əmirlikləri Ərəbistanın bu hadisəsindən və bu qərarından və bu seçimindən əsəbləşərək OPEC-dən çıxdı. OPEC də nədir? Yəni neft satan ölkələr bir yerə toplaşırlar orada və neftin qiyməti kontrolda olsun deyə təyin edirlər, limit qoyurlar. Filan ölkə bu qədər neft sata bilər, öbürü ölkə bu qədər neft satacaq, sən o qədər neft satarsan. Niyə? Neftin qiyməti, çünki bəzilər çox satsa, bəzilər az satsa, neftin qiyməti kontrol olmayacaq. Ona görə neft satan ölkələr burada toplaşaraq neftin qiymətini kontrol edirlər. Ərəb Əmirlikləri bir növ Ərəbistandan intiqam almaq niyyəti ilə OPEC-dən çıxdı və dedi ki, mən çox sayda neft satacağam, neftin qiymətini salacağam və sizinlə azıq edirəm. Hardan satacaq? Onlar borular çəkiblər Fuceyrəyə. Fuceyrədə uzun illər milyardlarla, 100 milyardlarla pul xərcləyib Fuceyrəyə borular çəkiblər ki, Fuceyrə limanından çölə neft sata bilsinlər. Xəritədə şahid olduğunuz kimi Fuceyrə Hörmüz boğazından çöldədir deyə Hörmüz boğazının bağlanmağı və ya İran tərəfindən kontrol olması Fuceyrəyə təsiri yox idi. Bir növ İran da yəni bu Fuceyrəni vurmaqla həm Ərəb Əmirliklərini cəzalandırır, necə ki bu savaşda Ərəb ölkələrində müxtəlif hücumlarla üzləşdə İran tərəfindən ən çox hücuma məruz qalan Ərəb Əmirlikləri oldu. Niyə? Çünki İsraillə pərdəsiz və şiddətli şəkildə əlaqələrini gücləndirir və ikinci İsrail olub regionda. Bu da bir növ onlara mesaj idi və onlar üçün bir növ cəza idi ki, siz neft satmağın və siz o Fuceyrənin üstündə çox hesab açmısınız və mən oranı mühasirəyə alıram. Baxın, bu hal-hazırda yayılan görüntü İran tərəfindən yayılıb. Bu sol tərəfdə gördüyünüz blokada bundan öncə, yəni dünənə qədər olan bir blokada idi ki, İran oradan Hörmüz boğazını kontrol edirdi. Ora qədər, oradan o tərəfə gələn və gedən gəmilərinin məhsullarını, hansı ölkə bağlı olduqlarını, nə daşıdıqlarını və s. kontrol edib oradan təhlükəsizliyi təmin etdiyinə görə vergi alıb buraxacaqdır. Artıq Hörmüz boğazının daha yeni bir qaydası ikinci, yəni sağ tərəfdə gördüyünüz o qırmızı xəttir. Yəni Fuceyrə də artıq İranın blokadasına daxil olur. Bununla da onların o planlarını ki, Hörmüz boğazını oradan fırladıb, yəni Fuceyrədən neft satsınlar, artıq iflasa uğrayır. Və ikinci modeldə bildiyiniz kimi İranı hal-hazırda Amerika iddia edir ki, hərbi baxımından dənizdə blokadaya salıb. İran da ona cavab olaraq Fuceyrəni də bu blokadaya daxil edir. Və bu da yeni bir qaydadır. Yəni bütün ərəb ölkələri bundan sonra gərək bu yeni super gücün qanunlarına hörmətlə yanaşsınlar və yeni super gücün, yəni İranın qırmızı xəttlərini keçməsinlər və onu əsəbləşdirməsinlər. Əziz izləyicilər, bildiyimiz bu qədər idi. İnşallah ki, faydalı olar və əgər bəyəndinizsə, digərlərinə də paylaşmaqla və tövsiyə etməklə bizə dəstək ola bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, Allah'a emanet olun.